Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Vessalatu vesselamu ala Resulillahil emin. Habibi ilahina ve tabibi nüfusina Ebil Gasim el Mustafa Muhammed. Ve ala ehli beytihi tayyibin tahirin el masumin el mukerremin siyum el hucce bagiyetillah fil arazin ruhi ve arvahul alemin li turab meqdemihil fida ve lanetullah ala a'daihim ecma'in من الآن إلى قيام يوم الدين أعوذ بالله من الشيطان الرجيم رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي إمام سن عليه السلام üçüdür və İmam Səccad عليه السلام Şehadet günüdür. Bu münasibətlə məclisdə iştirak edənlərə başsağlığı verirəm. Allah dünya və axirətdə bizi İmam Hüseyn əleyhissalamdan ayrı salmasın inşallah. Kur'an ve hadislerden aydın olduğu kimi insan öz Rabbine doğru uzun bir yol getmelidir. İnsanın yaşayışı, hayatı âli hedefe doğru hareketten ibarətdir. Kur'an'da Allah buyurur ya eyyuhel insan inneke kadihun ila rabbike kadhan femulagi buyurur sen öz Rabbine taraf uzun ve keşmekeşli bir yol gedirsen ve onunla görüşeceksen hayat bir yoldu məqsədə doğru insan hərəkət edir ve aleyhisselam Bir gecələr oyaq qalıb belə deyərdi, ah, min turid tariq, deyirdi, ah olsun yolun uzaqlığına, yəni uzaq bir yol gözləyir biz insanları. Hər gün namazda ihdinə sıratəl müstəqim deyir, yəni ilahi bizi doğru olan yola yönəldi. Söhbət yoldan gedir və doğru olan yol hansı yoldur buyurur, فَاَنْ يَعْبُدُونِي هَذَا صِرَاطٌ مُسْتَقِيمٌ Mənə bəndə ol ki, doğru olan yol budur. Həqiqi yol, doğru yol, ubudiyyət və bəndəlik yoludur. Allaha doğru gedən yol elə bir yoldur ki, o yolda dayanacaq yoxdur, dayanmaq yoxdur. Elə bir nöqtə yoxdur ki, insan ora çatdı, desin ki, mən də məqsədə çatmışam. Bu yol sonsuz bir yoldur, sonu olmayan bir yoldur. İnsan üçün bu yolda zirvələr var. Bir zirvəni fəth elədikdən sonra insan növbəti zirvəyə doğru hərəkət edir. Mən çox danışmayacağım bugün, çalışıram, çox qısa eləyim. Çünki səsim də narahatdır və sizin də vaxtınızı almayayım. İki amil var ki, insanı yoldan saxlayır, hərəkətdən saxlayır. İnsan iki halda dayanır, hərəkət eləmir. Hansı halda? Bir ümitsiz olanda, bir də məğrur olanda. Ümitsizlik və məğrurluq insanı hərəkətdən saxlayır.
Ama ümit olanda insan diyanır. Düzelmeye ümit olmur. O zamanki insan ümidini itirdi, daimenden bir şey çıkmaz, ben bağışlanmaram, bu insanı hareketten saklayır. Ona göre büyük günahdır. İnsan ümitsiz olsa, naümid olsa, dese ki, ben bağışlanmaram, bu büyük bir günahdır insan için. Kur'an'da var, hadislerde var, ancak şeytan Allah'ın rahmetinden ümitsizdir. Ondan gayri her bir insan Allah bağışlayar. Allah çok rahimlidir, rahmeti sonsuzdur. Hiçbir insan gerek Allah'ın rahmetinden naümid olmasın. İmam Seccad Aleyhisselam duasında deyir ki, birden beni bağışlamasın, cehenneme aparılmağıma emrelesin, feryat edeceğim. Diyeceğim, eyne rahmetü kel vasiha. İlahi, hani senin geniş rahmetin? Allah Erhamur Rahim'indir, özünü belə tanıttırır diye insanın naümid olmağı hakkı yoktur. İnsan gerek ümitsiz olmasın. Allah Kur'an'da günahkarlarla mehriban danışır. Ya ibadiyellezine esrafu ala enfusihim. Ey benim özüne zulmeleyen bendelerim, la tegnetu min rahmetillah. Allah'ın rahmetinden ümitsiz olmayın. Dalıca ne buyurur? Buyurur, innallaha yağfiru zunube cemi'a. Allah bütün günahları bağışlayar. Öyle bir günah yoktu ki bağışlanmasın. Hadiste var, bir adam 70 peygamber öldüre. 70 peygamber öldürenden sonra ümitsiz ola ki Allah beni bağışlamaz. Bu ümitsizliği o 70 peygamber öldürmeyden daha artık günahdır. Daha büyük günahdır. Allah hiçbir insanı od için, əzab için yaratmıyor. İnsan hemşe tövbeye ümitli olmalıdır, bağışlanmağa ümitli olmalıdır. İnsan ne zaman ümitsiz olduysa bilsin ki şeytan ona aparır, Allah'ın yolundan azır. Tövbe kapısı insanların yüzüne açıldı. Ümitsiz olan insan Allah'ı düz tanımayıp, Allah hakkında marifeti yoktu. Bu birinci hal. İkinci hal ki insanı hareketten saklayır, məğrurluqdu, özünden razılıqdu. O zaman ki insan dedi, mən yaxşı adamam, evi yıxıldı insanın. O zaman ki insan öz əməlindən razı oldu, həlak oldu insan. Peygamberlerden biri şeytandan soruşur. Şeytana deyir ki, sən ne zaman insana tam hakim olursan, yəni tam ağası olursan insanın. Şeytan cevap verir ki, ibadetlerini gözünde böyüdürəm, ondan sonra insan benimdir. Elə ki şeytan adamı məğrur elədi, insan da şeytanındır. Ne zaman ibadetin, əməlin gözünde böyüdürsə, bil ki həlakətə doğru gedirsən. Şeytanın qəribə işi var. Onun mübarizə üsulları var insandan, öyrənməli yönü. Biz şeytan deyəndə buynuzlu bir adam, bir varlıq təsəvvür edirik. Şeytan özü insan şunas, insanı tanıyan bir varlıqdır. Necə mübarizə aparır? Qəribə bir işi var. Əməli eləməmişdən qabaq, şeytan əməli bizim gözümüzdə kiçildir. Məsələn, deyirəm, gedin məscidə əzadarlığa, misal üçün. Şeytan vəsvəsə eləyir ki, nə var gedirsən, nə böyük işdir, oturmuşsan evdə. Göyə getsin, nə olacaq? Gedənlər neyinib ki? Amma qəribə bir şeydir. Onun sözünə qulaq asmırsan, gedib o əməli eləyirsən, əməli eləyəndən sonra həmin şeytan başlayır əməli böyütməyə. Ki, sən gör, nə böyük adamsan, bu işi gördün, nə böyük iş gördün sən. Eyni əməli eləməmişdən qabaq kiçildir, elədikdən sonra böyüdür. İnsanın əməli gözündə böyüyəndə
İnsan hərəkətdən dayanır. Ona görə hədisdə var, çox eşitmişsiniz bu hədisi. Günah eləyib peşman olmaq, ibadət eləyib özündən razı olmaqdan yaxşıdır. Günahkar adamın ah çəkməyi, mağrur abidin özündən razı olmağı halından yaxşıdır. İnsanın özünü nöqsanını bilməsi yaxşı haldır. Eşitmişsiniz bu hədisi də, Həzrəti İsa yolla gedir öz həvariləri ilə. Bir nəfər də günahkar bir adam kənardan onlara baxır. Öz-özünə deyir ki, bu salih adamlarla qoy mən də bir neçə addım yol gedim. İsa əleyhissalam yanında həvarilərlə. Bu da qoşulur onlara 5-6 addım gedir. 5-6 addım gedəndə İsa'nın həvarilərindən biri Həzrət İsa'ya deyir ki, bu günahkarı qov yanımızdan. Bu kimdir ki, gəlib sənlə yol getsin? Ayıbdır, bizim yanımızda bunu görərlər, ayıbdır. Qov getsin. Bu sözü deyəndə mələk nazil olur Həzrət İsa'ya. Deyir o dostuva dinən ki, həvariyə, məğrur olduğuna görə Allah bütün savablarını sildi. Heç nəyə qalmadı savablarından. O günahkara da denen ki, özünü zəlil bildiyinə görə, kiçik bildiyinə görə Allah onu bağışladı. Bu özündə ləyaqət görmədi onlarla getməyə. Dedi ki, qoy bunlara görə mən bir addım atım, Allah məni bəlkəm rəhm eləyə, Allah onu bağışladı. Digəri İsa'nın həvarisidir, amma özündən razıdır, Allah onun savablarını silir. Bu bir haldır insanda, insanın həlakətinə gətirib çıxardır. Peyğəmbərlərin hamısına baxın, həmişə nigarandılar. Yusuf Peyğəmbər deyir, təvəffəni müslimən, ilahi məni müsəlman kimi öldür. O dərəcədə olan Peyğəmbərin duasına bax ki, məni müsəlman olaraq öldür. Yəni, imanla ölə bilim, imanla dünyadan köçüm. İslam Peyğəmbəri haqqında neçə dəfə demişəm, ömrünün axırlarında dua eləyirdi ki, İlahi sənə layiq olduğun kimi ibadət eləyə bilmədim mən. Bir peyğəmbər ki, Allah ona buyurur ki, aləmi sənə görə yaratmışam, Allaha deyir, İlahi sən layiq olduğun kimi mən sənə ibadət eləyə bilmədim. Sən istəyən kimi ibadət eləyə bilmədim. Həzrəti Əl-Əleyhissalama peyğəmbər buyuranda ki, səni Ramazan ayında qətlə yetirəcəklər, ərz eləyir ki, əfi səlamətin min dini, müsəlman kimi öləcəm. Görün, böyük insanlar özünün nə qədər kiçik hesab eləyib Allahın qabağında. Peyğəmbərə deyir, Ləvlak, ma xələqtül əflak, sən olmasaydın, heç kəsi yaratmazdın. O şəxs deyir ki, İlahi, sənə mən ibadət eləyə bilmədim. Nalayiq ibadət elədim, layiq olmadı mənim əməllərim sənə. Mən bu sözü neçə dəfə sizə danışmışam, bir dəfə də icazə verin, danışım. Çox təsir eləyib mənə bu söz, çox təsir edir. Sahabələr içində Salmanın məqamı hamıya bəllidir. Salman 10 dərəcə imandan 10-cusuna qalxmış bir insandır. Salman haqqında Peyğəmbər buyurur ki, o mənim ümmətim içində İsa ibn Məryəm kimidir. Salman ən böyük zirvəni fəth eləmiş bir sahabədir. Elə bir dərəcəyə çatıb ki, Peyğəmbər buyurur, o ya biz əhl-i beyt fərqi yoxdur, minna əhləl beyt, ehtiram baxımından, o biz əhl-i beytdəndir. Salman dünyasını dəyişir. Əl-Əleyhissalam Mədinədən özü vəsiyyət eləyir, eşitimsiz deyir ki, mənə qusul verin, kəfən eləyin, əl vurmayın, namazımı qılmasın eskəs. Deyirlər, bəs kim qılacaq? Deyir, o kişi ki, Peyğəmbərə namaz qılmışdı, mənim namazımı o qılacaq. Deyirlər, axı o Mədinədədir, sən buradasan, uzun yolu necə gələcək, deyir, iş yüz olmasın, mənim cənazəmi qoyun, çəkilin, gedin. Cənazəsi qalıb ortada, birdən görürlər ki, ayaq səsləri gəlir. Əl-Əleyhissalam qulamı qəmbərlə gəlir deyənir onun başının üstündə. Əlinin ən sadiq dostu dünyadan köçüb.
Bir ömür Allah'a bəndəlik eləyən imanın 10-cu dərəcəsinə qalxmış bir adam. İmanda tay bərabər olmayan bir sahabə. Əleyhissalam gəlir onun üzünə baxır, kəfəni açır, deyir xoş halva, ya Əbu Abdullah. Künyəsi Əbu Abdullah idi Salmanın. Deyir görürlər, dodağında təbəssüm yaranır. Sonra kefenine bir söz yazır. Sözüm buna göre idi, buna göre danıştım. Aleyhisselam imanın 10. derecesine çatmış Salman'ın kefenin üstüne yazır ki, eğer senden soruşsalar niye eli boş gelmişsin, de ki kerim şahsın kapısına gelmişim. Çok büyük mərifet var bu sözde. Salmanın əməlini yazmır, deyir soruşsalar niyə əli boş gəlmisən, de ki mən kərim şəxsin qapısına gəlmişəm. Kərim şəxs soruşmaz nə gətirmisən. Yəni Salmanın böyüklüyü onun əməllərində yox, özünü Allahın qabağında heç bilməyində idi. Əleyhissalam bunu çatdırır. Bu ikisi bilir nə danışırlar. Əleyhissalam ondan özləri bilir ki, o niyə onu yazır ora. Soruşsalar, Nəcət, niyə əli boş gəlmişsən? De, kərim şəxsin qapısına gəlmişəm. İnşallah bir də məclisimiz ömür olsa, ərbəyində olacaq, imamın 40-ında. Sonuncu məclisimizdir. Sonuncu məclisimizdir. İmam Hüseyn məclisidir. Allah ölənəcən bu qapıdan bizi ayrı salmasın. Allah bizi bu qapıda qocaltsın. Allah bizim həlimizi İmam Hüseyn'in ətəyindən çəkməsin. İstəyirəm İmam Hüseyn'lə əlaqələndirin bu mövzunu. İmam Hüseyn əleyhissalam haqqında bu iki mövzunu İmam Hüseyn'e bağlamaq olur. Birbaşa bağlamaq olur. Kərbəla hadisəsi insanda ümid yaradan bir hadisədir. İnsanın məyus olmağa qoymur. Kiminsə Hüseyn kimi ağası varsa, ona ümid ola bilməz. Şeyx Şuşları deyir ki, hicab gözümdən çəkildi, gördüm rəhmətullahil vasiyə İmam Hüseyndir. Allahın geniş rəhməti İmam Hüseyndir. Allahın geniş rəhmətidir İmam Hüseyn əleyhissalam. Və bütün qapılar üz-üzə bağlananda deyir gedin Hüseynin qapısına. Bu qapı bağlanmayacaq. Hər şeydən əl üzüləndə gedin İmam Hüseyn vasitəsilə Allah qapısına. İmam Hüseyn əl üzdən tutsun, aparsın Allahdan istəsin, mütləq bağışlayacaq Allah. Əl boş qaytarmayacaq. Təsadüfi deyil, Adəm tövbə eləyəndə ilk insan tövbə eləyir, Allah 5 adı öyrətdi, dedi, bunlara and ver. İmam Hüseynə çatanda ağladı, gözündən yaş çıxanda Allah dedi, indi bağışlandın. Hələ Hüseyn dünyaya gəlməyib, Adəm ağlayır İmam Hüseynə və bağışlanır. Bir damcı gözyaşı bəsdi, bir damcı gözyaşı bağışlanmağa kifayətdi. Mərifətlə olarsa gər. Niyə? Çünki Allahın rəhmətini İmam Hüseyn bizə yaxınlaşdırır. İnnəl Hüseyn misbahul huda və səfinətün necə. Peyğəmbər buyurub, həqiqətən Hüseyn hidayət çırağı və nicat gəmisidir. Gəmi niyə deyir? Biri var dənizdə batasan, deyək ki, nicat sahilidir, özün gələsən sahilə tərəf. Biri var deyir, nicat gəmisidir, yəni gəmi özü gəlir batan adama tərəf. İmam Hüseyn Allahın rəhmətini günahkarlara yaxınlaşdıran bir şəxsdir. Bu sözü yadda saxlayın. Allahın rəhməti bir dəfə ən yaxın məsafə gəlib insanlara tərəf, o da İmam Hüseynin Kərbəlasında. İmam Hüseyn bu işi gördü ki, rəhməti biraz da yaxınlaşdırdı bizə. Ən yaxın məsafəyə gətirdi. İmam Hüseyn də dahi bir adamı ürəyini sındırmasa, İmam Hüseyn də bir adamda tövbə halı yaratmasa, onda da ümid yoxdur düzəlməyə. Bir nəfər adam deyir, günahkar qardaşım var idi, çox günahkar idi, quldur adam idi, insanlara zülm eləyirdi. Getdim bir alimin yanına, dedim, dua eləyin, Allah onu bağışlasın, gətirin biraz nəsihət eləyin, bəlkə düzələr. Alim deyir, mənə baxdı, dedi, apar Hüseyn məclisinə, apar Hüseyn ziyarətinə, əgər halı dəyişsə, ümid var düzəlməyinə, yoxdursa mənim yanıma gətirmə onu. Deyir, yapışdım əlindən, getdi Kərbəlaya. Dedim, namaz zat qılma, bir xahişim var ki, bir dəfə mənlə gedək ağam İmam Hüseynin ziyarətinə.
Deyir, gedir yol boyu öz işində, öz kefindədir. Deyir, gülür, danışır. Gəldik, çatdıq Kərbəlaya, gedir İmam Hüseynin ziyarətinə. Deyir, bu mənim yanımla gedir, mənim gözüm ondadır. Deyir, baxdı, elə ki İmam Hüseyn əleyhissalamın mübarək günbəzi göründü. Deyir, gördüm ki, bunun halı dəyişdi. Gördüm, qəribə haldadır bu. Baxdım, gördüm, yavaş-yavaş gözündən yaş süzülür, tökülür üzünə. Biraz da getdi, gördüm, gedə bilmir. Dizləri qatdalandı, diz üstə yıxıldı yerə. Sürünə-sürünə gəldim İmam Hüseynin qəbrinə ki, aha, üzr istəyirəm, başa düşməmişəm. Səhv yolda olmuşam. Heç nə danışan olmadı ona. Hüseyn onun qəlbində inqilab yarattı. İmam Hüseynə Allah bu kəraməti verib. Ondan sonra alim məni gördü, dedi, qardaşım necədir? Dedim, ağada ehtiyac yoxdur möcüzəyə. Hüseyn öz işini gördü. İmam Hüseyn vasitəsilə hidayət tapdı. Düz yola gəldi. Nə qədər insan Aşura günündən, Kərbəla hadisəsindən bu günəcən Hüseyn vasitəsilə hidayət olub. Hür o adam idi ki, İmam Hüseynə zülm eləmişdi. Hür o adam idi ki, xanım Zeynəbi uşaqları qorxutmuşdu. Birinci dəfə düşmən qoşununu görəndə hürlə qarşılaşdılar. Amma nə inqilab yaratdı İmam Hüseyn onun qəlbində. Aha danışır, gördülər elə lərziyə gəlib bədəni elə titriyir ki, görəsən nə olub? Yanında biri dedi ki, ey hür, sən Yezid qoşununun ən şücayətli adamısan, sən qorxuya düşmüsən, nədən qorxursan? Dedi ki, mənim qorxum başqa şeydəndir. Mən heç nədən qorxmuram. Qorxum bundandır ki, özümü cənnətlə cəhənnəm arasında görürəm. Deyib, bədəni başladı titrəməyə. Ondan sonra dedi, amma and olsun Allaha cənnət yolunu seçirəm. Aha görür ki, uzaqdan gəlir. Qulamı yanında bir də, deyəsən, bilmirəm, yaxınlarından birini tarixdə neçə söz yazıblar, amma üç nəfər gəlir. Hür gəlir qabaqda, amma başını aşağı salır. Deyirlər, çarıqların çıxardıb boynundan asıb. Başı aşağı gəlir. Bəlkə öz-özünə fikirləşir ki, görəsən mən də bağışlanaram. Bu zülmə səbəbkar mən olmuşam. Mən ağanı mühasirəyə almışam. Uşaqları qorxutmuşam. Görəsən məni bağışlayarlar. Başı aşağı gəlir, ağa neynir, İmam Hüseyn neynir, gözləmir o danışmağa, danışsın, ağzını açmağa imkan vermir. O başı aşağı gəlir, aha uzaqdan görür, deyir, irfə, rəsək, başı qaldır, niyə başı aşağı salmısan? Bizim qapımıza başı aşağı gəlmə, başı qaldır, onu deyəndə ürəklənir. Deyir, həlli min tövbə, mənə də tövbə var, məni də bağışlayarlar. Ağa buyurur, əlbəttə bağışlayarlar. Qucaqlaşır ağa ilə, ağa bağrına basır onu. Deyir, gəl mən sənə qulluq eləyim, İmam Hüseyn ağa deyir ona. Susuz, yeməksiz xeymədə nə qulluq eləyəcək bilmirəm. Deyir, gəl mən sənə qulluq eləyim. Deyir, ağa yox, istəmirəm, icazə ver, mən bu hadisəyə səbəb oldum. İcazə ver, mən gedim döyüşüm, qanımla günahımı yiyum. Mənim başqa yolum yoxdur. Bəlkə də öz-özünə deyirlər, fikirləşir ki, öz-özünə düşünür ki, Zeynəb məni görməsin, Rüqəyyə məni görməsin, həmin Məhərrəmin ikinci günü yadlarına düşər ki, mən qorxutmuşdum uşaqları. Gedir, döyüşür, atdan yerə düşür. Çox şücayətlə döyüşür, şəhadətə çatmaq ərəfəsidir, can verir. İlahi, görəsən, Hüseyn mənim də başımın üstünə gələr. Birdən görür ki, ağanın ayağının səsi gəlir. Gözün açır, o anda baxır, görür İmam Hüseyn deyir, Əntəl hür, kəmə səmmət kə ummu kə hürrən, sən azad kişisən, anan sənə nə gözəl ad qoyub. Sən doğrudan da hürsən, sən bugün şeytanın zəncirini atıb ilahi eşqə tərəf gəldin, sən bugün hidayət oldun, sən azad kişisən, azad adamsan. Başını alır dizinin üstünə, dəsmalla yarasının qanını saxlayır,
o vəziyyətdə xoşbəxt halda dünyadan köçür İmam Hüseynin dizinin üstündə. Zərrə qədər vicdanı olan adama Hüseyn təsir qoyar. Ona görə İmam Hüseynin düşmənləri elə alçaqdılar ki, Hüseyn onları islah eləmədisə, onlara lənət düşür. Ona görə onları lənətləməyi bizə tövsiyə ediblər. Bu tövbə və sözümü yekunlaşdırıram. Bağışlayın, yenə bəlkə çox danışdım. İkinci halət Kərbəlada öyrəndiyimiz nədir? Kərbəlada nigarançılıq və narahatçılıq görürük. Hamısı özündən narazı idi Kərbəla şəhidləri. Onların mərifəti çox böyük idi. Bureyr İmam Hüseyn sahabəsidir. İmam Hüseyni görəndə deyir, and olsun Allah'a ey Resulallah'ın övladı. Doğrudan da Allah bizim boynumuza minnət qoyub ki, sənin yolunda tikə-tikə doğranırıq. Bu Allah'ın minnətidir bizim boynumuzda. Ki, bəlkə Peyğəmbər bizə şəfayət eləyər. Hər şeylərini verirlər, deyirlər, nə böyük minnət qoymuşsan ilahi bizim boynumuza. Narahatdırlar ki, ilahi bu nə böyük minnətdir bizim boynumuza qoymuşsan. Abisi İbn-i Şübeyd deyir ki, ya Əbu Abdillah, İmam Hüseynə deyir, Allah'a and olsun yer üzündə mənim üçün səndən əziz adam yoxdur. Səndən əziz və sevimli insan yoxdur mənim üçün. Ondan sonra belə söz deyir, o qədər mənə təsir qoyur. Deyir, əgər canımdan və qanımdan qiymətli bir şeyim olsaydı, vallah səni bu zülümdən qoruyardım, qoymazdım sənə bu zülmü eləsinlər. Özlərinin əlindən qəzəblənirlər ki, niyə bir canımız var bizim? Özlərindən narahatlar, öz əllərindən əsəbləşirlər ki, axı niyə canla başqa istəyimiz yoxdur, ağamızı qoruyaq? Niyə bir canımız var? Canımdan başqa nəyim olsaydı, qoruyardım səni. Ondan sonra deyir, ağa salamat qal, gedirəm meydana. Amma xahiş edirəm, şahid ol, şəhadət ver qiyamətdə, mən sənin və atoğun yolundayam. Buna şəhadət ver, buna şahid deyilən. Hamısı belə idilər, bu mərifətin sahibi idilər. Dedim o gün, ayağında güc qalanacan canını sipər eləyib İmam Hüseynin qabağında. Qoymur, deyir, ox hardan gəlir, özünü atır oxun qabağına. İnsan ox görəndə əlini birinə tərəf uzadırsan, gözünü yumur qorxudan. Bu özünü oxun yağışının qabağına atır, oxlar gəlir sinəsinə sancılır. Özünü saxlayır ki, birdən ağama bir şey olar. Axırda diz dözmür, diz bükülür, yerə düşür, ağa gəlir başının üstünə, baxır nigaran baxışlarından, deyir, Əbə Fəyid, ya Əbə Abdillah, məndən razı qaldın, yoxsa yox. Belə bir əqidə sahibləridir. Ağa baxır Əbəlfəzə deyir, bir nəfsi ənd, canım sənə fəda olsun. Amma onun qulağı onu eşitmir. Nigarandı ki, görəsən ağam məndən razı deyə yox. Axırda gözündən yaş axır, deyir sənə nigaranam Hüseyn, sənə görə nigaranam. Mənim başım sənin dizinin üstündə, mənə nə olub ki? Amma sən can verəndə kim gələcək sənin başı alsın dizinin üstünə? Kərbəla əzadarlığı ümid yaradır, bir də nigarançılıq. Doğrudan mən baxıram o zirvələrə, bunlar da deyirlər, mən əhl-i beyti sevirəm, mən də deyirəm. Özünə baxıram, adam xəcalət çəkir özünə. Adam utanır öz əməllərinə, öz kimliyinə. Aşura gecəsi dedim, Hilal ibn-i Nafi eşidir ki, Zeynəb deyir, Hüseyn, mən nigaranam, birdən bu sahabələr səni qoyub gedər. Hüseyn deyir, and olsun ki, onlar mənə sadiq insanlardır. Onların ölümə rəğbəti ananın südə olan rəğbətindən artıqdır. Amma gedir nə deyir? Deyir, Həbib, çox narahat oldum, Zeynəb bizdən nigarandı.
Demir Hüseyin benden razıdır, deyir Zeynep benden nicarandır. Sözümü yekunlaştırıram. Bugün bir müsibətə işarə edirəm, sözümü tamamlayıram. Bir nəfər imam zamanı yoxu da gördü. Dedi, ağacan buyurmuşsunuz ki, mən o qədər ağlayaram Kərbəla müsibətində gözümün yaşı quruyar, axırda ürəyimin qanını ağlayaram. Deyir, bəli demişəm. Kimə ağlamışsınız ən çox? Əli Əkbərin müsibətinə deyir, yox. Elə bir müsibətə ağlamışam ki, Əli Əkbər də sağ olsaydı onu ağlayardı. Əbəlfəzin müsibətinə deyir, yox, elə bir müsibət ağlayıram, Əbəlfəzin də sinəsinə dağ çəkdi. Hə, yəqin Seyyid-i Şühədanın, Hüseynin müsibətini ağlayırsınız, deyir, yox, elə müsibət ağlayıram ki, Hüseyn də onu ağlayardı. Bəs kimin müsibəti? Buyurdu ki, o bibim Zeynəbin müsibətidir. Hüseyin Peyğəmbərin yanına gedirdi, Zeynəb naməhrəmlər içində qalırdı. Hansının halı daha çətindir? Hansının halı daha ağırdır? Gəldi Hüseyin elə gördü ki, sual verməyə məcbur oldu. Dedi, əntə əxi, sən mənim qardaşım Hüseynsən. Ya Resulallah, gəl bax gör, sinən üstə böyütdüyün uşaq nə vəziyyətdədir? Toz torpağın içindədir. Bir əbil əkşan, atam fəda olsun susuz dodaqlar, Hüseyin. Düşmən deyir, elə Zeynəb ağladı ki, dostu düşmən ağlattı. Birdən gözü sataşdı İmam Səccada, gördü ağanın rəngi saralıb, az qalır özündən getsin. Hüseynin cənazəsini qoydu, qaçdı İmam Səccada tərəf, ay mənim ürəyimin parçası, nə olub ki, az qala canın bədənindən çıxsın. Dedi, bibican, necə ağlamayım, görmürsən atamın cənazəsini vəziyyətdə, öz cənazələrin bastırıblar, atamın cənazəsini qoyub gedirik, mənim atam heç müsəlman da deyildi ki, onu dəfn eləyək. Deyir, ay mənim gözlərimin nuru, babam Peyğəmbərdən özüm eşitdim ki, sənin atın qəbri aşiqlərin ziyarətgahı olar. Hər yerdən onun ziyarətinə insanlar axışar, o şəfayət eləyər, İmam Səccada təsəlli verir. Gəlir, girir Kufəyə, nizədə baş gedir qabağda, görür Kufə bayram eləyir. Dərddi adam anasını yad eləyər, üzün dolandırır Mədinə səmtinə, yaman günündür nənə, xarici deyirlər Hüseyni. Gəl gör, oğluva Hüseyni və xarici deyirlər. Elə danışır ki, küfənin halı dəyişir. Deyirlər, aparın Hüseynin başını saxlayın qabağında. Birdən görür qardaş Hüseynin başı nizənin üstündə Quran oxuyur. Deyir, qardaş sənsən, nə gözəl minbərə çıxmısan. Həmişə minbərə çıxanda babam Peyğəmbərin əmmaməsini başına qoyardın. Amma gözün kör olsun ki, kül görürəm başımda. Sən Quran oxuyur, bir qadın daş götürür, atır İmam Hüseynin mübarək başına. Xanım baxır, deyir, sən mən namərd adama qonaq gəlmirsən, səni qonaq çağıran nardı başına daş atır. Yezdin məclisində, üzr istəyirəm İmam Zaman ağadan, teştin içində Hüseynin başını qoyurlar Yezdin qabağına. Əlinə çubuğu alır, dodaqlarına vurur, şeir oxuyur. Zeynəb gəlir qabağa, Yezid birdən qapı açılsa, mənim babam Peyğəmbər içəri girsə, öz balasını bugün də görsən, nə deyərsən, nə cavab verərsən? Deyirlər, Zeynəb o qədər qəmləndi, ağlaya bilmədi, xəstəlik tapdı. O qədər qəmi içərisində boğdu ki, xəstəlik tapdı. İmam Səccad dedi, bir bağ götürün, Zeynəb o bağda gəzdirin, bəlkə ürəyi açılsın. Ağlaya bilmirdi, bağın içində gəzirdi. Amma birdən gözü bir bulağa sataşanda, bir suya sataşanda diyanıb baxırdı suya. Hüseynin qəmi ürəyini partlatdı Zeynəbin. Hüseynin qəmi ürəyini partlatdı. Axır anına işarə edib sözümü tamamlayıram. Deyir, dünyadan köçmüşdü, əlini qoymuşdu ürəyinin başına. O vəziyyətdə insan öləndə əli aşağı düşər, onun əli ürəyinin başında can vermişdi.
hanımlar dedi, gəl qolunu ayıraq ürəyindən salaq yanına. Elə ki qolunu sinəsindən ayırdılar, gördülər Hüseynin o qanlı köynəyin basıb bağrına. Axır saatında elə Hüseyn vay deyə deyə dünyasını dəyişir. Lan səni and verirəm xanım Zeynəbin o bağlanan qollarına. Biz neçə gündür sənin Hüseyninin qapısında bu qapıdan başqa qapı tanımırıq. Səni and verirəm Seyyid-i Şühədanın ehtiramına. Bizi bağışlamamış bu gecə öz evindən yola salma. Əla lənətullah ənəl qovmiz zalimin. La huvlə və la quvvətə illa billah. Əl-Əliyyil Azim. Çıxır can sinədən, bərhan olub iclasım Allah. Yanımda nə Hüseyn da Abbasım Allah. Hazı elə bir şəxsə təvəssül elədi ki, inşallah istəmirəm adından keçəm. Xanım Zeynəbin son vaxtından oxuyacam sənə bu gecə. Çıxır can sinədən, bərhan olub iclasım Allah. Yanımda nə Hüseynim var, nə də Abbasım Allah. Gözüm yollarda kaldı, uzun kollarda kaldı. Ben fazlim ne oldu, Hüseynim harda kaldı? Hüseynim harda kaldı? Allah görün necə qərib can verir ayaya. Varım darıxmazdım belə, gər yar dil ara gələydi. Vüsalət işliyəm yol gözlürəm, Abbas gələydi. Hüseynim gəlmədi, ey şaş anam zəhra gələydi. Ay ayaq, ay ayaq, ay ayaq. Yana yana deyər Hüseyn, ama cürədi cavab yoxdur. Ne ilərdi deyər Hüseyn?
yaşım yağdı, canına rahat oldum. Oğlum hara gitmiştim? Dedim bir zaman gitmiştim Kerbela'ya. Atamın cenazesini defnedeyim. Ay ay ay. İmam geldi. Üç günden sonra atasını defnedeyim. Geldi bir yer kazdı. İmamı koydu oraya. Bir karlı kurtarı adı reynim başım. Lay lay gör lay lay lay. Cesedi koydu imamın sinesine. Ece gavre torpak köşlü. Bu adetti. Bizde de adetti. Eğer biri dünyadan geçse onun gavrinin karşına bir tane musibetin yazanlar. Eğer cavan olsa bir musibet yazanlar. Veya koca olsa başka bir musibet yazanlar. İmam-ı Seccad yazmadı Kur'an şehidin kabridir. Heymeleri yandırırlar. Yok bunu yazmadı. Yazmadı Kur'an şehidin kabridir. Balaları nesil apardılar. Birisi ne yazdı? Yazdı Haza Gavr Hüseyin İbni Ali Ellezi Gataluhu Etşana. Hüseyin'i susuz öldürdüler. Şehadadan kalan var ya yok. Gördü ki yüzünü dolandırdı. Beni Esed tayfasına dedi. Şehidlerden kalan var ya yok. Onda gördüler bir hanım kadem kabağa koydu. Dedi ey peygamber balası. Bir nefer de var. Bir nefer de var. Deryayı ferat üstte de bir kolusuz ölen var. Emine Belferzi kabri hele kazılmayıp var. İmam geldi, Allah ona da kabri kazdı. Hey, ey Belferzi, gamim gamim, gamim kalbim gamide donsa, Belferzi'le ağlar ayağım. Küller çemende solsa Abdül Fazla ağlarım. Ya deylerim. O saat iki düştü kollar ya. Ömrüm bir dansa Abdül Fazla ağlarım. Allah bu göz yaşlarımıza xili şəbəfəl qəbrimiz qərar versin inşallah. Əmsi də yorğunsuz, mən də yorğunam. Hazır da yorğundur. Amma Allah inşallah bizdən bu əzamları ali dərəcədə qəbul edəsin. Allah an verir İmam Hüseynin ehtiramına. İmam Hüseynin o kəsik başına. Allah Teala bizi bu qapıdan əli boş yola salmasın. İnşallah ki, mən o hədiyə ondan dua edeceğiz inşallah. Ey ne zemin üstünde. Çok haşırlıcı kardeşlerden bu nohenin sinesi inşallah çok ağırdı. Mene bakıp sinem olacaksınız. Ey ne zemin üstünde. Ey ne ey ney zemin üstünde
üstümde kurban-ı müseylim vay, kurban-ı müseylim vay. Başı kesilen teşne kurban-ı müseylim vay, kurban-ı müseylim vay. Bana bak ey ney zemin üstünde, ey ney zemin üstünde kurban-ı müseylim vay, kurban-ı müseylim vay. Başı kesilen teşne kurban-ı müseylim vay, kurban-ı müseylim vay. Mazlum Hüseyin vay, mazlum Hüseyin vay, mazlum Hüseyin vay, mazlum Hüseyin vay. Cevap ver. Mazlum Hüseyin vay, mazlum Hüseyin vay, mazlum Hüseyin vay, mazlum Hüseyin vay. Kulağız. Ey ney zemin üstünde, ey ney zemin üstünde Sultan-ı Hüseyin vay, Sultan-ı Hüseyin vay. Başı kesilen teşne kurban-ı müseylim vay, kurban-ı müseylim vay. Mazlum Hüseyin vay, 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 mazlum Hüseyin vay. Ey ney zemin üstünde, ey ney zemin üstünde Sultan-ı Hüseyin vay, Sultan-ı Hüseyin vay. Başı kesilen teşne kurban-ı müseylim vay, kurban-ı müseylim vay. Mazlum Hüseyin vay, mazlum mazlum Hüseyin vay, mazlum Hüseyin vay. Mazlum Hüseyin vay, mazlum Hüseyin vay, mazlum Hüseyin vay, mazlum Hüseyin vay. Ey şah şehidanim başın nema kan kan tıç baştan tökülür kanim, baştan tökülür kanim. Kanim delaya göt yok kurbanın ola zalim, kurbanın ola zalim. Özganın emek derde galtan-ı müseylim vay,
Dağı farabında üreyan olur.
dar şeriat solu, dağı ferahında ürek kan olu, Zeynep'in ötün gözü ve kan dolu, kadrim olur kan üsen, ben sana kurban üsen, sen oku kurban üsen.
Sen dedi yan
versin. Zeynep Ələmdar ola bilməz. Maşallah neçə gündür həmişə deyirsən Ləbbeyk ya Hüseyn, Ləbbeyk ya Əbəlfəz. Amma bu son məclisimizdə hər yerdə sən qurbanlığım sağ qəlbi qalxız göyə demən Ləbbeyk ya xanım Zeynep. Axırıncı sonuncu məclisimizdir. İnşallah Allah sonuncu məclisimiz qərar verməsin. İnşallah ərbəyində Allah ömür versə İmam Hüseynə əza saxlayacaq. Məclisin sahibi İmam Zamandır, məclisin sahibi Əhl-i Beytdir. Allah bizi Əhl-i Beyt qapısından kənara salmasın. Amin. Amma mən də öz adımdan bu məsciddə əzadarlıq edənlərə minnətdarlığımı bildirirəm. Əhl-i Beyt bəyənin əzadarlıq qərar versin Allah inşallah. Amin. Bu neçə gündə zəhmət çəkənlərin hər birinə təşəkkür edirəm. Təşkilatçılıq işlərində kömək edənlərin, Aşura günündə xüsusən başqa günlərdə doğrudan da mən şəxsən özüm çox şad oldum, çox sevindim ki, gözəl bir nizam, intizam yaranmışdır. Bu işdə xidmət olan insanlar var, xidmətçilər var. Onlara minnətdarlığımı bildirirəm, hamısının əllərindən öpürəm. Əzadarlarının hər təşkilinin əlindən, ayağından öpürəm. Seyid Peyman qardaşınıza minnətdarlıq edirəm, hər bir üzün adından. Bu təşkilatçılıq işlərinə rəhbərli eləyən qardaşlarımıza başda Hacı Şəmsi olmaqla hamısına minnətdarlığımı bildirirəm. Hacı Əkrəm qardaşımız bizim dəyərli alimimiz məclislərdə iştirak elədi. Ona minnətdarlığımı bildirirəm. Bu məclislərin təşkilində hər kimin nə növlərinə, hər cür zəhmət olduqsa hamısına təşəkkür edirəm. Allah bizi elə bu cəmlə dünyada və ahirətdə Əhl-i Beytdən kənara salmasın inşallah. Qiyamət günündə bizi İmam Hüseyn yanında xəcalətdə eləməsin inşallah. Allahümme inna nəsəlükə və nədəuk bismikəl azimul əzəm əl-əzil əcəllil əkrəm və bil Hüseyni ya Allah. Ya Allah, ya Allah, ya Allah. Ya Allah, ya Allah, ya Allah. Ya Allah, ya Allah, ya Allah. Ya Rahman, ya Rahim, ya Mugallibəl Qulub, səbbit qulubənə ala dinik. İlahi, əllərimizi nə ümid qaytarma. Amin. Diyən dillər Allah öldürmə. Amin. Başlamamış bizi bu dünyadan atarma. Amin. Xatirinə izzətimiz əlimizdən alma. Amin. Əllərimizə şifa mərhəmət elə. Amin. Əllərimizi qəliq rəhmət elə. Amin. Məhərrəmimizə axır məhərrəm qərar vermə. Amin. Hər günün, hər gecəsinin feyzindən, ərbəyin feyzindən bizi bir nəsib eləmə. Amin. Kiçik əməllərimizi öz böyüklüyünlə bizdən qəbul elə. Amin. Bundan artıq birbirimizə mehriban elə. Amin. Şeytan nəfs əmmarə şərrindən hifz elə. Amin. Qazlısın təşkilində hər vəqəmlə zəhmət çəkin. Malı ilə, canı ilə, hər vasitə ilə məclisin təşkilində xidmət edin. Dünya və ahirətlərin abad elə. Amin. Həkimlərdən dua xahiş edirlər, iqtinası dua edirlər, hamısının hacətlərin rəva ilə. Amin. Bizi dünya və ahirətdə bir-birimizdən, hamımızı xanım Zeynəbdən, İmam Hüseynindən kənara salma. Amin. Ömrümüzün axırınacan bizə halal, din, minnət, ruzi, mərhəmət elə. Amin. Qarabağımızı işğal edənləri zəlil elə. Amin. İslam düşmənlərin, müsəlmanların düşmənlərin zəlil elə. Amin. Yanında ən şərafətli, ən dəyərli ölüm hansıdır, o ölümü bizə qismət. Amin. Zamanın mübarək olan qəlbin bizdən razı və xoşlanır. Amin. Özün zuhurun tezinə. Amin. Amin. Və aləh və bi haqqı surətin mübarəkətin fatihətin əssalam.